Çalışma 37. Limit en sonsuzluğa yaxınlaşdıqda kök 6'da n kvadrat üzerine gel 6n çıx 14 çıxılsan n limitli hesablayın. Limit n yaxınlaşır sonsuzluğa. Həmin bu ifadəni qoşmasına vurub bölək 6n çıxılsın 14 çıx n'i vuraq kök 6'da n kvadrat üzerine gel 6n çıx 14 üzerine gel n'i. Eyni zamanda bölək n kvadrat üzerine gel 6n çıx 14 üzerine gələn sürəti kvadratlar fərqi kimi yığaq. N sonsuzluğa yaxınlaşdıqda sürət olur n kvadratı üzerine gəl 6n çıx 14. Çıxılsın n kvadratı. Məxrəci olduğu kimi saxlayırıq. N kvadratı üzerine gəl 6n çıx 14 üzerine gəl n. Sadələşdirsək n kvadratları islah olunur, geriyə qalır 6n çıxılsın 14 bölünsün kök altında n kvadratı üzerine gel 6n çıxılsın 14. Bir de üzerine gel n. Sürət ve məxrəcin her birini n'e bölək. Ama kökün daxilini n kvadratına böləcəyik. Neye göre n kvadratına? Sürət ve məxrəcin her birini kəsrin əsas xasiyyəsi olan sırdan farklı eyni bir ədədə vurub bölmə xasiyyəsini tətbiq edirik. Her birini n'e bölürük. Sadəcə olarak n'i kökün daxilinə saldıqda o n kvadratı olur. Onda limit en yaxınlaşır sonsuzluğa 6 çıxılsın 14 bölən, məxrəcdə kökdə 1 üzərinə gəl 6 bölən, çıx 14 böl n kvadratı üzərinə gəl 1. Hansının məxrəcində n dəyişəni varsa, n sonsuzluğa yaxınlaşdıqda bu 0-a gedir, geriyə qalır 6 bölünsün 1 plus 1, 6-nı 2-yə böldükdə cavabımız 3-dür C variantı.